Prezidentin memurlara etdiyi son xəbərdarlıq bu dəfə deyəsən işe yarayır. Belə ki, 2013-cü il üzrə dövlət qulluqçularının etik davranış qaydaları haqqında qanunun müddəalarının tələblərini pozan dövlət orqanları tərəfindən 390 dövlət qulluqçusu barədə intizam tənbih tədbiri tətbiq edilib. Onlardan 341 nəfərə töhmət verilib, 16 nəfərin vəzifə maaşı azaldılıb, 13 nəfər dövlət qulluğundan azad edilib, 20 nəfərə isə digər intizam tənbih tədbiri tətbiq edilib. Məsələ ilə əlaqədar məlumatı Dövlət Qulluğu Məsələləri üzrə Komissiyanın Hüquq Sektorunun müdürü Vüqar Əsgərov, Komissiyanın 2013-cü il üzrə illik fəaliyyəti və etik davranış qaydalarına əməl edilməsi vəziyyəti barədə hesabatları mövzusunda konfransda deyib. Sektor müdürü qeyd edib ki, Mərkəzi İcra Hakimiyyəti Orqanları üzrə 314 nəfərə, Yerli İcra Hakimiyyəti Orqanları üzrə isə 76 nəfərə intizam tənbih tədbiri tətbiq edilib. Stat, Mərkəzi İcra Hakimiyyəti Orqanlarında qulluq keçən dövlət qulluqçularına tətbiq edilmiş intizam tənbih tədbirləri əsasən əmir, sərəncam və ya tapşırıqların yerinə yetirilməməsi, qeyri-peşəkarlığın göstərilməsi, qeyri-mədəni davranışla bağlı olub. Yerli icra hakimiyyəti orqanlarında qulluq keçən dövlət qulluqçularına tətbiq edilmiş intizam tənbih tədbirləri isə əsasən əmir, sərəncam və ya tapşırıqların yerinə yetirilməməsi, qeyri-peşəkarlıq, qeyri-vicdanı davranış ilə bağlı olub. Statın sonu. Ümumiyyətlə, bu məsələ prezidentin son çıxışına görə oldumu? Əgər buna görə oldusa, məmurların cəzalandırılması davam etdiriləcək və nəticəsi olacaqmı? Kimlər ki, öz səlahiyyətinə məsuliyyətsiz yanaşır, özünü xalqdan üstün tutur, onlar həmişə cəzalanacaqlar. Və hesab edirəm ki, bu bir kampaniya deyil. Ara sıra mətbuatda biz ayrı-ayrı məmurların, hökumət adamlarının işdən azad edilməsi barəsində xəbər işitirik. Və qeyd edim ki, bu prinsip, xalqa xidmət etmək prinsipi məmurlar üçün fəaliyyətlərində əsas prinsiplər kimi bundan sonra da olmalıdır. Qeyd edək ki, korrupsiyaya qarşı mübarizəyə dair 2012-2015-ci illər üçün Milli Fəaliyyət Planının 10-cu hissəsinin tələblərinə əsasən komissiya 2013-cü il ərzində etik davranış məsələləri üzrə treninqlər təşkil edib, dövlət qulluqçuları tərəfindən etik davranış qaydalarının pozulması ilə bağlı komissiya daxil olan 10 şikayəti araşdırıb, etik davranışla bağlı dövlət orqanları tərəfindən komissiyaya təqdim edilən məlumatları ümumiləşdirib. Güya ki, görülən bu tədbirlər prezidentin çıxışı olmadan yerinə yetirilə bilmirdi. Sadəcə necə deyərlər, qılınc müsəlmanıyıq. Bir şey etmək üçün başımızda kimsə durub məcbur etməsə, qaydalara riayət etmək qanımızda yoxdur. Və nəhayət ki, əhali üçün keçərli olub məmurlara keçməyən qaydalar artıq onlarda tətbiq olundu. Düzdür, sərf ediləni edən onsuz da heç nəyə baxmayıb edəcək. Amma bu cəzalardan sonra məmurlar hər halda öz bildiklərini bir müddət etməkdən yayınıb, heç olmasa əhaliyə lazımı xidməti göstərərlər. Lakin yenə qeyd edirəm, bir müddət. Ülviyə Qalib, Vizyon TV.